Salam dəyərli kanal izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 21 saylı poliklinikanın yanında 1,4 sot torpaq sahəsində kürsülü və cütdaş inşa olunmuş 2 otaq həyət evi satılır. Qazı, suyu, işığı və kombi xidmətləri çəkilib. Evdə təmir davam edir. Hazır şəkildə təhvil veriləcək. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Real alıcı indirim olacaqdır. Maraqlananlar bu nömrə ilə əlaqə saxlaya bilər. 055 737 45 48 Nömrəmiz ekranda da qeyd olunub. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni videolarımızdan xəbərdar olmaq üçün bu videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.